Abşeron rayonunda jurnalistin evi qarət edilib. Cinayet hadiseleri barədə xəbər yazan jurnalist bu dəfə özü oğruların qurbanı olub. Naməlum şəxs veya şəxslər evdə müxtəlif əşya və sənədlər oğurlayıblar. Oğurluq hadisəsi Saray qəsəbəsində baş verib. Hadisə vaxtı zərər çəkən evdə olmayıb. Bayram tətilinə bağlı evdən bir həftəlik getdi. Dekabrın 29-unda evə qayıdanda gördük ki, evdən oğurluq olubdu. Baxdım, pəncərə açıqdı, girdim, elə buradan qapını açdım, girdim içəri, gördüm ki, evdən oğurluq olubdu. Məşhət əşyaları və pul oğurlanıbdı. Daxil işlər nazirindən məlumat verdim. Naməlum şəxs və ya şəxslər fərdi yaşayış evinin həyətinə hasarı aşaraq daxil olublar. Həyətə girən oğrular qapını içəridən kəndirlə bağlayıblar. Evə isə pəncərəni qıraraq giriblər. Oğurlar pəncərədən girib içəri, bir ayaq izləri var. Bu ayaq izlərini buradan keçiblər otaqdan. Otaqdan gediblər televizordan pul apardılar. Hadisə yerinə Abşeron rayon polis idarəsinin müstəntiqi, kriminalistlər və sahə müvəkkili gəlib. Müvafiq müayinələr aparılıb, əl barmaq izləri götürülüb. Zərər çəkənin ifadəsi alınıb. Faktla əlaqədar Abşeron rayon polis idarəsinin istintaq şöbəsində Cinayət Məcəlləsinin 177.2.4 xeyli miqdarda ziyan vurmaqla uğurluq etmə və 326 rəsmi sənədləri, ştampları, möhürləri talama və ya məhv etmə maddələri ilə cinayət işi başlanılıb. Abşeron polisi uğurluğu törədən şəxs və ya şəxslərin müəyyən edilərək tutulması istiqamətində əməliyyat tədbirləri həyata keçirir.